Biz bəzi vaxtlar çox səhv qərarlar çıxardırıq. Elə səhv qərarlar ki, öz xeyrimizə olan qərarlar çıxardırıq bəzi vaxtlar. O səhv qərarlar ruhumuzun pərvaz olmasının qabağını alır. Biz özümüzü o qədər çox istəyirik. Səhvimizi də düz görmək istəyirik valla. Yığışır el aləm deyir ki, bunu səhv edirsən, biz razılaşa bilmirik onunla. Hətta məsəl bir alim də deyir, ruhanı da deyir, yenə razılaşa bilmirik biz. Düzdür, mən səhv eləyirəm, səhv eləyəməyimi bilirəm. Amma Allaha deyəcək sözüm var, bəraət budur, səhv eləyirəm.